Azərbaycanda sürür azadə həyat millət Azərbaycanda yaranıb gənc suveren dövlət Azərbaycanda sürür azadə həyat millət Azərbaycanda İstehsalatın gətirir gündəmə xalqın sosial təminatın bariz nümunəsidir çağdaş iqtisadiyyatın açılan hər zavod hər şirkət Azərbaycanda açılan hər zavod hər şirkət Azərbaycanda yaranır gənc suveren dövlət Azərbaycanda sürür azadə həyat millət Azərbaycanda sevincinə qatdım idmandakı uğurların şirinliyin dadım sağlam əqidə yolunda atılan hər addım uğurla təşkil edir vəhdət Azərbaycanda uğurla təşkil edir vəhdət Azərbaycanda yaradır gənc suveren dövlət Azərbaycanda sürür azadə həyat millət Azərbaycanda elimə diqqət Azərbaycanda odur ki var elimə diqqət Azərbaycanda yaranır gənc suveren dövlət Azərbaycanda sürür azadə həyat millət Azərbaycanda Təhsilsiz, elimsiz, bəşərin kordu gözü Nə olar yaddaşa, həkk eyləsə gənclər bu sözü Sağ ikən vurğuluyubdur ulu öndərimiz özü Bilikdirən dəyərli ziynət Azərbaycanda Bilikdirən dəyərli ziynət Azərbaycanda Yaradıb gənc suveren dövlət Azərbaycanda Sürür azadə həyat millət Azərbaycanda Vətənin vardı böyük ehtiyacı Gəlişi ilə üzülən qəblərə etdi əlacı O dahi şəxsiyyətin əkdiyi birlik ağacı Hələ çox var verəcək əlbət Azərbaycanda Hələ çox var verəcək əlbət Azərbaycanda Yaradıb gənc suveren dövlət Azərbaycanda Sürür azadə həyat millət Azərbaycanda Ki onun hüsnünə çəkmiş özəlin Yanılarsan demə dost deyib olur hər gözəlin Hanı göstər bir eyib cənnət Azərbaycanda Hanı göstər bir eyib cənnət Azərbaycanda Yaranıb gən suveren dövlət Azərbaycanda Sürür azadə həyat millət Azərbaycanda Yaranıb gən suveren dövlət Azərbaycanda Sürür azadə həyat millət Azərbaycanda
Namik Məna, təşəkkür edirik bir daha. Bir daha bayramımız mübarək olsun, sadiq qardaşım. Minnətdarıq, neçə belə gözəl illərə çıxasınız. Əziz tamaşaçılar və növbəti materialımızı təqdim eləyəcəyik. Azərbaycan ədəbiyyatının, tarixinin, ümumiyyətlə, ictimai